millet vəkili Qənirə Paşayevaya müraciət edirəm. Bu ölüm körpüsü deyilən yerin yanındayım Qənirə xanım. Biz övlad atası kimi sizə müraciət edirəm. Körpünün aşağısından Qənirə xanım. Çünki ayın 31-də avqustu Hacı İbrahim Nehrəmli Azərbaycana 125 ölkədən 125 gözəl gətirən günü mən bu körpünün üstündə olacağım. Və istəmərəm ki, həmin o körpünün üzərindən sizə müraciət edin Qənirə xanım. Mən körpünün aşağısından sivil qaydada bir millət vəkili kimi, hamının qeydinə qalan bir millət vəkili kimi sizə müraciət edirəm. Mənim hüquqlarım Azərbaycanda kobudcasına pozulub. Mən etiraz etmədiyim növ üsul qalmayıb. Ağzımı tikmişəm 8 gün Qənirə xanım, Azərbaycanda demokratik bir ölkədə. 8 gün ağzı tikili vəziyyətdə qalmışam, mənə heç kim maraqlanmayıb. Millət vəkillərimizə müraciət eləmişəm, ölkə başçısına müraciət eləmişəm, Mehriban xanıma. 5 dəfə prezident aparatında olmuşam. 2 dəfə Zakir Qaralovun qəbulunda olmuşam. Mavili Rüstəm Hüsubovun qəbulunda olmuşam. Korrupsiyanın generalı Kamran Əliyevin qəbulunda olmuşam. Kamran Əliyev general məni haqlı sayır. Lakin bir avasisi olaraq Hacı İbrahim Nehrəmli, dövlət işində işləyən qardaşı Nazım İbrahimov özünün gücündən ailəyə yaxın olmağını hər yerdə bəyan edir. Ondan istifadə edib bütün hər nazirlikləri, qurumları susturur. Mənim əlimdə qanunun sənədlərim ola ola 3 övladımla 3 ildir ki kirayədə qalmışam. Qədirə xanım, məktəb başlayır, mən öz övladlarımı məktəbə qoya bilmirəm. Artıq kirayə də tapa bilmirəm. Yəni çox azanazalı vəziyyətdəyəm və bir daha mən sizə körpünün aşağısından müraciət edirəm, Qədirə xanım. Bizim mentalitetə yaraşmaz ki, mən çıxım ora, sizə gəlim, siz sonra gələsin. Sivil qaydada xahiş edirəm sizdən, mənim bu şikayətimi özünüzün də gücünüz çatmasa ölkə başçısı İlham Əliyevə və ölkənin birinci xanımı Mehriban xanıma çatdırasın. Çünki Hacı İbrahim bilavasitə olaraq ailənin adından istifadə eləyir, dövlət işində işləyən qardaşının gücündən istifadə eləyir, özünün milyardlarından istifadə eləyib prokurorluğu, məhkəmələri, bütün aidiyyəti qurumları susturur. Çox azınacaqlı vəziyyətdə qalmışam, çıxılmaz yoldayam. Xahiş edirəm Qənirə xanım. Siz deyirsiniz ki, mən onu yalvarıb oradan aşağı salmışam. Amma mən bir valideyn kimi sizdən xahiş edirəm ki, bu haqsızlığı ölkə başçısına Mehriban xanıma çatdırasınız. Çünki mənim əlimdə qanuni sənədlərim var. Necə olur ki, qanuni sənədləri olan adam, 2 mənzili olan adam 3 ildir mən və 2 qardaşım kirayələrdə qalırıq. Biz halallıqla, min bir əziyyətlə qazandığımız ata mülkünü satıb, üzərinə pul qoyub aldığımız evləri Hacı İbrahim çox rahatlıqla Azərbaycanda bizim əlimizdən alır. Və məni şərləməkdən, özünün satın aldığı mətbuat vasitəsilə şərləməkdən belə çəkindir. Məni ya Gürcistana qaçmaqda ittiham eləyir, gəh ona pəncərə düzəltməkdə ittiham eləyir, gəh ona mən güyə faizlə pul vermişəm. Bir daha vurğulayıram. Mən Hacı İbrahimi tanımıram. Mən bu evləri, onun dost olma bacanağı, Həsən 96 MTK-nın sədri Emil Tağıyevdən almışam. Şöbə müdürü Zülü İskəndərovdan almışam və məni bilavasitə oranın özünün işçisi kimi təqdim edən Sadıqov Orxandan almışam. Necə olur bu dələduzlarla qarşı bir cinayət işi açılmır. Hacı İbrahimlə mənim heç bir alışverişim yoxdur. Sadəcə Hacı İbrahim öz bacanağını, öz şirkətini müdafiə eləmək üçün öz gücündən istifadə edib məhkəmələri, polis orqanlarını, prokurorluğu susturur. Məni dəfələrlə ölümlə hədələyiblər. Artıq bu həyatdan bezmişəm. Açıq nömrədən, nar nömrədən Hacı İbrahimin mühafizəsi məni dəfələrlə ölümlə hədələyib. Daxili İşlər Nazirliyinə müraciət eləmişəm, MTN-ə müraciət eləmişəm. Hər yerdə qəbulda olmuşam. Heç kim mənim şikayətimə baxmır. Mən ayın 3-də avqustun etiraz olaraq prezidentə bu şikayətlərimi çatdırmaq üçün 3 körpü övladımla orada olmuşam. Lakin bizim polislər məni 3 körpü övladımın gözünün qarşısında əlimi qolumu vuraraq qurbanlıq boyu kimi 9-cu polis bölməsinə aparıb orada məni 4 saat qanunsuz saxlayıblar 3 körpü övladımın qarşısında. Son çıxış yolu kimi 31-i Hacı İbrahim 125 gözəl gətirən günü əgər siz də mənə cavab verməsəz mən sizi bax o körpünün üzərindən çağıracaq. Amma mən bu dəfə tək gələcəm. Tək gələcəm və bəzi ağzı göytəklər deyir ki, bu uşaqlarına istifadə edir. Mən ora sadəcə 3 körpü övladımla bu haqsızlıqları prezidentə çatdırmağa gedmişdim. Cana doymuşam. Bu dəfə isə
Mən tək gəlib 31-ci günü bax oradan müraciət eləyəcəm ölkə başçısına. Bu haqsızlığı durdurun. Yəni Hacı İbrahim kimdir ki, bu ilə heç kim bazarmır? Qanunu sənədlər qalıb bir yana Hacı İbrahimin nağıllarına qulaq asırlar. Cana doymuşam. Necə olur Hacı İbrahim milyonluq maşınlarda gəzməlidir? 7 milyona yaxta almalıdır. Şəhidlərimiz ölən günü diskotekada qızlarla, lüt qızlarla diskoteka açmalıdır. Şəhidlərimizin 40-ı çıxmamış 125 ölkədən 125 gözəl gətirin. Bu Hacı İbrahimə heç kim heç nə demir. Bu bizim millətimizə, bizim Azərbaycanın mentalitetinə zərbə deyilmi? Hacı İbrahim axı kimdir? Bir araşdırılsın. Kimdir? Harada işləyir? Nəsli kimdir? Əzabəti kimdir? Amma yenə deyirəm, bizim mentalitetə yaraşmır ki, mən sizi ora dəvət edeyim, bazar günü, 31-ci günü. Xahiş edirəm, mənim bu şikayətim, mənim bu çıxılmaz vəziyyətimi ölkə başçısına və Mehriban xanıma çatdırasınız. Avqust ayının 31-də Hacı İbrahim 125 gözəl gətirən günü mən bu körpünün üstündən sizə müraciət eləyəcəm. Xahiş edirəm, bunu nəzərə alasınız.